Salam əlşagirlər, bu günləri 5-ci sinif izən əşyatındakı olan kitaba baxacaq. Testlərə keçməmişdən qabaq, yəni birinci mövzumuz say sistemləridir. İmumi, bacardığımız qədər qısa bir şəkildə mövzu izahı verim. Ondan sonra keçək inşallah ki testlərə. Uşaqlar, say sistemləri, yəni imumi götürsək iki cür olur. Mövqeli say sistemləri, bir də mövqesiz say sistemləri. Yəni, mövqəsiz say sistemləri bildiyimiz rum rəqəmləridir. İndi onları hamısını bir-bir yazacağım. Mövqəli say sistemləri hansılardır? Yəni, o birinci sinifdən bəli bizə məlumdur. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9 rəqəmlərindən istifadə olunur mövqəli say sistemlərində. Mövqəsiz say sistemləri isə uşaqlar, gəlin onlara baxaq. Mövqəsiz say sistemlərinə biz rum rəqəmləri deyəcəyik. Hansı ki, baxaq. Bu 1-i ifadə edir. Bu 5-i, yəni rum rəqəmi ilə 5-i ifadə edir. X 10-a bərabərdir. L 50-dir. S 100. D 500. M isə 1000-i bindirir. İndi keçək suallara uşaqlar. Suallarda təbii ki, bunlardan biz istifadə edəcəyik. Birinci sualda bizə deyir ki, hansı ədəd böyükdür? İndi bunu tez bir şəkildə istəmirəm deyim. Baxaq, hamısının bir-bir hansı ədədlərə bərabərdir. X və uşaqlar, bunu deməmişdən qabaq da bir şey nəzərə çatdırım ki, əgərləri, məsələn, sadə bir rum rəqəmi deyim. Bir belə deyirəm, bir də belə. Biz hamı bilirik ki, bu 6-ya bərabərdir, bu isə 4-ə bərabərdir. Səbəb nədir? Əgər rum rəqəmlərindən birincisi böyük, ikincisi kiçik gələrsə, bu rəqəmlər, verilən ədədlər toplanılır. Amma əksinə, birinci kiçik, sonra böyük gələrsə, onda isə çıxılır. İndi bu testlərimizdəki A variantına baxsaq, A variantımızda birinci x gəlib, sonra v gəlib. Biz bilirik ki, x 10-dur, v isə 5-ə bərabərdir. Onları nə etmək lazımdır? Təbii ki, toplamaq lazımdır. Eləyəcək 15. Növbəti 10, bir də 6-dır. Olacaq 16. Digəri 17. 1 gəlib, sonra x gəlib. Təbii ki, 10-dan 1-i çıxacaq. Eləyəcək 9. Digəri isə bu 10-dur, bu isə 4-dür, olacaq 14. Bizdən soruşur, hansı ədəd böyükdür? Cavabımız olacaq C variantı. Hansı ədədi görsədir? 3 sənə x-ımız var uşaqlar. Bu 30-a bərabərdir. 1-dən v verilib, təbii ki, o da 4-ə bərabərdir. Toplasaq, eləyəcək 34. Rum rəqəmləri hansı say sisteminə aiddir? Bir axları dediyi uşaqlar, mövqəsi say sisteminə aiddir. Bunlardan hansı 145 ədədini ifadə edir? Uşaqlar, gəlin baxaq. S, X 2 dənə də 1 verib. S-nin qiyməti 100-ə bərabərdir. X 10-dur. Yəni 110. Bir də 2 verilib. Yəni olacaq 112. A variantımız ola bilməz. Sonra S variantına baxsaq. M-də 1000-dir. V isə 5-dir. Olacaq 1005. Bu variant da ola bilməz. D variantında 100. X-dir. 3 dənə də 1-im var. Olacaq 13. 100-dən də 13 toplasaq, eləyəcək 113. Y variantında S-nin qiyməti 100-dür. 1x-də 9-dur, olacaq 109. Amma B variantında uşaqlar baxsaq, S-nin özü 100-dür. X-i 10-dur, L isə 50-dir. İndi 10 50-dən kiçikdir deyənə çıxılacaq 100, 50-dən 10-sa 40, ümumi elədi 140. Bir dənə də 5-imiz var, o da olacaq 145. Yəni variantımız olacaq B variantı. 5-ci sual, onluq say sistemində 0 daxil olmadan neçə rəqəm var? Uşaqlar, bir axıyacaq gəlir, yazmışdıq 0-dan 109-a qədər. 0 əgərləri silsə, olacaq 1-dən 9-a qədər, yəni olacaq 9B variantı. 6-cı sualımızda 2 dənə x-imiz var, yəni bu nə deməkdir? 20, 1, bir də 10-u görsədir, yəni 10-dan da 1-ci sayı edəcək 9, yəni 20-dən 9-u toplasaq, edəcək 29. Hesablayın, 7-ci sualda 2x-imiz var. Bu etdi 20. Yanda bir dənə 1 var. Oldu 21. Sonra burada nə işarəsidir? Toplamadır. 21-lə toplayacağım nə işarələr? 1-lə demə 1-dir, bir də 10-dur. Çıxacaq 9. 21-lə 9-u toplasaq, eləyəcək 30. Yəni uşaqlar, bu rum rəqəmlərini siz əzbər olsun üçün bilsəz, yəni bunlar adi hesablamalardır. Çətindir onları bilməyiniz. Onlar əzbər su üçün biləndən sonra misallar sizin üçün heç nə olacaq. 8-ci sualda x, l, bir də v verilib. X-im 10-dur, l 50-dir,
V ise 5'dir. Yani biz birinci növbədə ne edelim? Ondan 50 arasında təbii ki birinci kiçik gəlib sonra böyük gəlib deyənə çıxacağıq. Eləyəcək 40. Sonradan 5'im var. Olacaq 45. Sonra x ile v verilib. X'im 10'dur. V ise 5'dir. Olacaq 15. Onları toplasaq. Eləyəcək 60. Yəni B variantı. 9-cu sualda aşağıdakı müqayisələrdən hansı səhvdir? X ve 3 üzerinde 1 verib. Yəni 13. X'im 10'dur. Hansı səhvdir? Bu təbii ki doğrudur. B variantında bu 14'e bərabərdir. Bu isə 17'ye bərabərdir. Səhvdir deyəndə uşaq bu doğrudur. Yəni bunu götürmürük. Yəni silək sonra qarışdırmayaq. B variantı da doğrudur. A variantı doğrudur. C variantında x, yəni neçə olur olsun da fərqi yoxdur. Eyni şeydir deyənə bunlar avtomatik bir-birinə bərabərdir. Sonra növbəti baxaq buna x ilə v verilib. Yəni bu deməli 15'e bərabərdir. X 1, x isə 13-də gəlsin 9, yəni 19'a bərabərdir. Bu da doğrudur. Amma y variantında x ilə 1 edib 11, x isə edəcək 20. Burada sənə deyir ki 11 20'dən böyükdür. Təbii ki yanlışdır. Bizim yanlışı soruşuna görə cavabımız olacaq y variantı. Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmi ədədi Rum rəqəmini ifadə edir. Biz birinci növbədə rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmini bilməliyik. Yəni mövqeli say sistemində. Bu hansı ədəddir? 987. İndi uşaqlar, 987 deyəndə yəni bunu deməmişdən qabaq bir qayda deyib. Məsələn uşaqlar, biz 40-ı yazmaq istəsək, təbii ki biz 3 dənə, daha doğrusu 4 dənə x-i yaza bilmərik. Deyəsə ki, mənim burada da x-in əgər 10-dursa, 4 dənə 10 eləcək 40. Yəni bu mümkünsüzdür. Çünki Rum rəqəmlərinə siz maksimum dərəcədə 3 dənə Rum rəqəmdən istifadə edə bilərsiniz. Yəni bir dənəsindən. Məsəl üçün 3 dənə x yaza bilərsən. Ardıcıl ədəddən söhbət gedirsə, yəni bir ədəddən söhbət gedirsə, yəni sən 3 dənə maksimum el yaza bilərsən də götürüb burada 4 dənə x yazmaq mümkünsüzdür. İndi 987-ni yazanda, indi məsəl üçün bir uşaq vardı, götürür 100-ün qiymətini bilirik, C-dir. Götürüb 9 dənə S yazır, o mümkün deyil. Yəni maksimum 3 dənəsini götürə bilərsən. İndi 987-ni mən məsəl üçün 500 məcburam ki, üstüne gəlsin 400 yazam, düzdür. Amma 400-ün içində də 4 dənə 100-üm olduğuna görə bu da mümkünsüzdür. Onu keçirəm başqa yola. Onda mən bunu 1000 çıxılsın 100 kimi yaza bilərəm. 1100 desəm, 1100 desəm, bax M yazaram, S yazaram. Bu olacaq 1100. Amma mənə 900 lazımdır. Onun üçün bunu tərsini yazacağam. Yəni S yazacağam, bir də M yazacağam ki, bu mənə versin 900. 80-i mən necə yazaram? 80-i də ki, deməli 50 üstüne gəlsin 30 kimi yaza bilərəm. Düzdür mü uşaqlar? 50 eldi. 30 isə 3 dənə x kimi qeyd elədim. İndi 80-i yazın, bir də 7 var. Ən asan nədir bu? Və 2 dənə də 1-i yazsaq və salam. Cavabımız olacaq deməli A variantı olmaz. Deməli B variantında 6-dır, yəni sonda yəni 7 olmalıdır. C variantı uyğun gəlmir, yəni sonda burada 5'i görsədir. Y variantında olmaz. Bir dənə qalır D variantımız. Doğru cavabımız D variantıdır. Şöyle növbəti inşallah ki testlerimiz davamlı şekilde gələcək. Hansı sualda problem varsa, nəyisə başa düşməmişsə, təkrar deyirəm. Verilən növbə ilə və ya şərh bölməsində qeyd edə bilərsiniz. Hamınıza uğurlar.